Salam dəyərli izləyicilər, mart ayının 2-sinə olan ən son məlumatları yekun buraxılışımızı diqqətinizə çatdırıram. Bəri başdan qeyd eləyim, gün heç də xoş xəbərlərlə yadda qalmayıb və ürəyi əsəbləri zəif olan varsa, bu videoya baxmaya bilər, amma digər izləyicilər video növbəti videolarımıza kimsə baxmaq istəyirsə, burdakı plus işarəsinə toxuna bilərsiz. İmişlidə 11 yaşlı, ə, deməli, axtarışlara aparılan 11 yaşlı Rasimin axtarışları ilə bağlı bir məlumatımız var amma e, deməli günün bir dəhşətli hadisəsi olub. 37 yaşlı qadın əri tərəfindən qətlə yetirilib. Hadisə Yevlaqda baş verib. 87-ci il təvəllüdlü e, qadın saat 3 radələrində Bəkirov və Al Laləzər Camal qızının kəsilmiş, deyilmiş xəsarətlərdən ölməsi barədə polisa məlumat daxil olub. Cinayət əməlini törətməkdə şübhəli bilinən Bəkirovun həyat yoldaşı 86-cı il təvəllüdlü Bəkirov Həsrat Ramiz oğlu saxlanılıb və araşdırma aparılır. Faktan bağlı Yevlaq Rayon prokurorluğunun məlumat yayılıb. Hadisədən sonra Həsrat Bəkirov könüllü olaraq polisa təslim olub və rayon prokurorluğunun qərarı əsasında şübhəli şəxs qismində tutulub. İlkin araşdırmalarla ə, deməli Həsrat Bəkirovun ailə münasibətləri zəminində həyat yoldaşına kəsicil alətlərlə alətlə ilə alətlə xəsarət yetirərək qəsseden öldürməsinə əsaslı şübhələr müəyyən edilib və faktla bağlı ə, deməli Yevlax rayon prokurorluğuna cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə Ə, yəni adam öldürmə maddəsi ilə cinayət işi başlanılaraq ibtidai istintaq aparılır. Oxşar hadisə Qobustan'da da baş verib. Çox təəssüf ki, bu dəfədə 82-ci il təvəllüdlü qadın, 73-cü il təvəllüdlü əri tərəfindən ə, öldürülüb və ə, deməli ə, ər arvadını öldürəndən sonra özünə xəsarət yetirib və dərhal xəstəxanaya yerləşdirilib, araşdırma aparılır. Hadisə ilə bağlı Ə deməli Qobustan rayon prokurorluğu oy, ə, məlumat yayıb və qeyd olunur ki, ə, yəni hadisənin törədən Mürsəl Cabbarov saxlanılaraq polis müşayiəti altında xəstəxanada ona tibbi yardım göstərilir və bu faktla faktla da bağlı eyni maddə ilə cinayət işi başlanılıb. Yaddınızdadırsa, dəyərli izləyicilər Qazinin çənəsini ə, bir idmançı sındırmışdı. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin əməkdaşı Namik Povayevın çənəsini idmançı ə, Rəvan Nəbizadə sındırmışdı və o proses yekunlaşıb Qafqazin funu əldə etdi. Məlumatlara görə, Binəqədi məhkəməsində keçirilən sonuncu iclasda hökm oxunub və idmançının ə, idmançının həbsinə hakim zərurət görməyib və hökmə əsasən ə, Rəvan Nəbizadə, yəni idmançı 3 il 1 ay müddətində azadlığın məhdudlaşdırılması, elektron qolbaq ə, cəzası verilib. Bu şəxsə və yənisə hər saat 7-dən deməli daha doğrusu axşam saat 10-dan səhr saat 7-yə qədər yaşadığı ünvanı tərk etməmək elektron nəzarət vasitəsilə işlək vəziyyətdə gəzdirmək öhdəliyi qoyulub. 11 yaşlı Rasimin axtarışları ilə bağlı Fövqəldə Hallar Nazirliyi məlumat yayır ki, 26 dekabr 2023-cü il tarixində İmişli rayonu Qara Güvəndikli kəndində Bosdəpə kanalında batması ehtimal olunan 2013-cü il təvəllüdlü Xankiyev Rasim Vasif oğlunun axtarışları FƏH-in qüvvələri tərəfindən intensiv şəkildə davam etdirilir. Məlumatda qeyd olunur ki, hazırda Nazirliyin qüvvələri tərəfindən uşağın itkin düşdüyü ehtimal edilən istiqamətlər üzrə axtarış xilasetmə tədbirləri həyata keçirilir. Axtarış əməliyyatları həmçinin kanal boyu mürəkkəb keçidlərdə suyun səviyyəsinin endirilməsi ilə fasiləsiz davam ettirilir. Dəyərliz izləyicilər, e, geridə qalan gün Hazir Şahin'in dəyərli e, ilahiyatçı e, Hazir Şahin Həsənin vəfatının bir ili tamam oldu. Bununla e, bağlı e, deməli təzə bir məscidində anım mərasimi keçirilib və mərasimdə Hazir Şahin'in dostları, yaxınları, ailə üzvləri e, iştirak ediblər. Qeyd eləyək edib ki, Hazir Şahin ötən il martın 2-sində vəfat edib, ürəy çatışmazlığından və Yasamal qəbristanlığında dəfn olub. 6 gün əvvəl sirкәt turşusu içən qadın, e, deməli, xəstəxanada ölüb, Şəki şəhər sakini, 1986-cı il təvəllüdlü Sevinc Rəhimova fevralın 25-də sirкәt turşusu içmişdi və təəssüf ki, Bakı şəhərinə müalicə aldığı xəstəxanada vəfat edib, faktla bağlı araşdırma aparılır. Dəyərlil izləyicilər, e, deməli, Kəlbəcərdə yük maşını aşıb öləm var. Ə, Nadirxanlı kəndində qeydə alınıb. Belə ki, Sabirabad rayon 2000-ci il təvəllüdlü, deməli, Böyüğağa Ağayev idarə etdiyi yük avtomobili ilə hərəkətdə olan zaman aşıb, nəticədə sürücü hadisə yerində ölüb. Faktla bağlı araşdırma aparılır. Allah həmin o gənc sürücüyə də rəhmət eləsin. Cəmi 24 yaşı vardı. Vətən müharibəsi iştiracısı da qəzada həyatını itirib. Vüsal Gül oğlan oğlu Məlikov bu barədə Azərbaycan Xəzər dəniz gəmciliyi məlumat yayıb. Məlumatə görə dəniz nəqliyyatı Donanmasının Dədəqorqud tankerinin motorçusu Vüsal Məlikov dünyasını dəyişib. Məlikov ötən gün idarə etdiyi Mercedes-Benz markalı avtomobillə Ağsu, Ağarx, Qara Dağ avtomobil yolunun Şahpəyli kəndindən keçən hissəsində hərəkət edərkən avtomobila şırıv və hadisə nəticəsində ölüb. Deməli deputat Fazil Mustafaya qarşı törədilmiş hadisə ilə bağlı məhkəmə prosesi keçirilib. Çox maraqlı məqamlar üzə çıxıb, dəyərlilə izləyicilər. Belə ki, deməli Qafqaz İnfo məlumatına görə Baş Ağır Cinayətlər Məhkəməsində keçirilən iclasda mütəhəmlər Səbuhi Şirinov, Elşad Əsgərov və Əmnəliyarov sərbəst ifadə verib. Çox maraqlıdır, həmin silah polkovnik leytinantın evində gizlədilibmiş. Nədən gedir, indi izah eləyəcəm. Bu iş üzrə tam olan Azər Səricanov və Rəşad Əhmədov isə əvvəlki proseslərdə ifadə veriblərmiş, vermişdilər. Prosesə sədrlik edən Elnur Nuriyev ilkin olaraq ifadə vermək üçün Səbuhi Şirinova söz verir. Fazil Mustafa'nı avtomatla vurmaqda ittiham edilən isə elə həmin bu Şirinovdur. Təqsirləndirilən şəxs cinayəti boynuna alır, əməlindən peşman deyil. Şirinovun ifadəsinə Fazil Mustafa haqqında düşüncələrindən danışmaqla başlayıb qeyd eliyib ki, bəziləri soruşur ki, səndən başqası yox idi mə onu cəzalandırsın. Deməli, Fazil Mustafa İmam Hüseyni təqdir edib, Şiə olduqlarına görə, Şiə təriqətindən olduqlarına görə Şah İsmail Xətai və Məhəmməd Füzuli cahildir. Bundan başqa çıxışlarından birində deyib ki, yaxşı ki Sultan Səlim səfəvilərə qalib gəldi. Bu və digər səbəblərdən onu cəzalandırmaq qərarına gəldi. İstintaq materiallarından Görünür ki, Şirinov əvvəllər xüsusi təyinatlı qüvvlərdə xidmət edib, kəşfiyətçi və snayperçi olub. Həmin bu şəxs məhz bu səbəbdən də suiqast cəhdini reallaşdırmaq üçün ə, elə Şirinov seçilib və Elşad Əskərov və Azər Sərizanovlarla da danışıqdan sonra Fazil Mustafa'nı izləməyə başlayıb. Qeyd eləyib ki, dəqiq yadımda deyil, təxminən 3-4 dəfə izlədim. 1-ci dəfə fikrimə oydu ki, böyrəyinə bıçaq soxub gedim, amma həmin gün övladı da yanında idi. Bu səbəbdən Heç nə etmədim. Hadisə günü Fazil Mustafa evə gələndə Kalaşnikov markalı avtomatla 25-30 metr məsafədən atəş açdım. Sonra da sərbəst soyuqdanlı halda evə getdim. Bir neçə gün sonra AZƏL ilə birgə Qara Dağda tutuldum. Prokurorun sual-cavabı zamanı məlum olub ki, müttəhimin əlindəki avtomatın darağı dolu olub. Hadisə vaxtı avtomatdan 7 güllə çıxıb. Fazil Mustafanın nümayəndəsini <coughs> maraqlandıran məsələ təqsirləndirilən şəxsin hadisə yerindəki təhlükəsizi kameralarına düşməsi ilə bağlı olub təqsirləndirilən şəxs isə bunu kəşfiyyatçı olması ilə əlaqələndirib və Azər Sərizanov Səbui Şirinova Şirinova hadisədən sonra pul verir. Prosesin davamında təqsirləndirilən Elşad Əskərov ifadə verib. 40 yaşlı Əskərov həbsinə qədər taksi sürücüsü işləyib və təqsirləndirilən şəxsin dediyinə görə sakit, təbiətli, sülhsevər Bir insan olu Fazil Mustafa'nın din haqqında təqririci çıxışlarından sonra bu işə qoşulub belə bir vəziyyət deyir, yarandı ki, bıçaq Sümeyyəyə dirəndə həmin vaxslarda 8 dəfə İrana getmisən, mənə deyirlər, həmin vaxslarda neft şirkətindəki işimdən çıxmışdım, yeni işlə bağlı İrana gedib gəlirdim. Və təqsirləndirilən şəxsin istintaqa verdiyi ifadəsi elan edilib. Əskərov müstəntiqə deyib ki, Səbuhi Şirinovla taksidə tanış oluplar və dəyərliz də, də, də də, izləcilər. Deməli çox maraqlıdır bu iş üzrə təqsirləndirilən şəxslərin sonuncusu Əmin Əliyarov isə əvvəllər hüquq mühafizə orqanlarında işləyib, polkovnik leytenantdır. Onu bu işə bağlayan isə müttəhim Azər Səricanovla dost olmağı olub. Səricanov cinayətdə istifadə edilən avtomatı onun evinə gətirib, bir bağlama kimi verib deyib narahat olma Yəni, ə, uzun çantada nə isə gətirdi, heç nə olduğunu soruşmadım. Dedi ki, bu sizdə qalsın. Azər narahat idi. Soruşdum, deyən Arhasan dedi ki, fazil hadisəsi bizlikdir. Bütün təqsirləndirilən şəxslər ifadə verdiyinə görə hakim növbəti prosesdə şahidlərin dindiriləcəyini deyib. Dəyərliz izləcilər, hələlik e, bu günlük yekun məlumatlarımız bu qədər. Növbəti videolarımızı izləmək üçün YouTube kanalımıza abunə olun və burdakı üstə gəl işarəsinə vurun və veteranların müavinəti ilə də bağlı sizə növbəti videoda xəbərimiz olacaq. Amma səhifəmizə zəhmət olmasa abunə olun.